izleyicilerim, kanalıma hoş geldiniz. Hamınızı salamlayıram. Bugün size yuxa salatını çekip göstermek istedim. Bunun için toyuğun döş etini didilmiş formada, kaynadılmış kök, bakın bu cür xırdalanmış formada, konservleştirilmiş qarğıdalı ve xırdalanmış göğertilerden istifadə etmişim. Göğertilerden keşniş, şüyüd, bir qədər cəfəridən istifadə eləmişəm. Mayonez aralarına və zövqə görə duz istiyotdan istifadə edəcəyim. Bunun üçün ilk əvvəl yuxa götürürük. Yuxanın üzərinə mayonezdən gəzdiririk. Və kökdən yaymağa başlayırıq. Zövqə görə duz və istiyot əlavə edirik. Yeniden yuxalardan birini üzerine örtürük ve mayonez elave edirik. Toyuğun döş etinden elave edirik. Göğertiləri əlavə edirik. Sonuncu qata isə qarğıdallardan əlavə edirik. Duz istiyota ehtiyac yoxdur, çünki qarğıdalı duzlu. Qarğıdalılar sonuncu olduğundan üstündən yenə mayonez gəzdiririk. İndi isə bükürük. Hazırladıqdan sonra 1 saat minimum soyuducuda saxlayıb sonra kəsin. Əziz izləyicilərimiz, artıq salatımız hazırdır. Siz de hazırlayıp yiyebilirsiniz. Afiyet olsun. Kanalıma abone olmayı unutmayın.